2012-ci ildə Azərbaycanın ən yaxşı futbolçularının mükafatlandırma mərasimi təşkil edilib. Mərasimdə AFFA-nın idman ictimaiyyətinin nümayəndələri, futbolçular və məşqçilər iştirak ediblər. AFFA-nın baş katibi Elxan Məmmədov bildirib ki, 2012-ci ildə Azərbaycan idmanı və xüsusilə futbol üçün uğurlu olub. Onun sözlərinə görə Azərbaycanda bu il ərzində 17 yaşlı qızlar arasında dünya çempionatı keçirilib. Neftin Avroliqanın qrup mərhələsində vəsiqə qazanması isə ilin ən böyük uğurudur. Dünya çempionatı təşkil olunmuşdur və Azərbaycanın dövlətin dəstəyi ilə möhtəşəm dünya çempionatı təşkil olunmuşdur. Artıq 2 ay keçib dünya çempionatından və müxtəlif beynəlxalq konferanslarda, seminarlarda, treninglərdə Azərbaycanda keçirilən dünya çempionatı nümunə olaraq, nümunə kimi təqdim olunur. 2012-ci ildə Azərbaycanın ən yaxşı futbolçu Ruslan Abışov olub. Ruslan Abışov mükafatını yığma komandamızın baş məşqçisi Berti Fox verib. Mən artıq inanırım bu adı layiq olacağımı və bu adı mənim üçün yəni ki, böyük bir stimul oldu. Qarşıdakı milli oyunları gəlir və vacib oyunlarımız var və mən bu oyunlara daha da yaxşı motivasiyayla hazırlaşacağım və inanıram ki, bu adı qazanmağımda bütün millidəki öz komandalaşlarıma öz təşəkkürümü bildirirəm və onların sayəsində bu adı layiq görüldüm və inanıram ki, qarşıdakı illərdə məndən başqa daha yaxşı futbolçularımız bu adı layiq olacaqlar. Qızlardan ibarət U17 yığmasının qapısı Aytaç Şərifova və çimərli futbolun ən yaxşısı olan Zeynal Zeynalov da Ruslan kimi ilk dəfə qalib olublar. Çox sevinirəm buna görə. Yəni, bir inamım var idi ki, yəni, bilirdim ki, ilin oyuncu seçiləcəm. Yəni, komanda yoldaşlarım da deyirdi ki, yəni, olacaqsan. Çox sevinirəm. İstəyirəm bu kariyerimi yəni, dayandırmayayım, davam edeyim bu kariyerimlə. 2012-ci ilin ən yaxşı qapısı Kamran Ağayev seçilib. Profesional idmançı necə eləyirsə biz də elə edirik. Yəni hər kəsin başına gələn bir şeydir. Yaşadıq belə şey. Sadəcə bundan sonra dərs oldu ki, hansısa bir komandaya getsəm, hər şey müqavilə şərtlərini eləyəcəm. İlin ən yaxşı futbolçusu isə Vitali Borisov olub.